Artıq Naxçıvan da Paşayevlərə, Mehriban Əliyevaya biyyət edir. Ne dedir? 3 gün öncə sizə məlumat vermişdim ki, DTK işçiləri Vasif Talıbovun Naxçıvan xanının başına torba keçirdib, gətiriblər Bakıya, Bakıda DTK'nın padvalındadır. Çoxları dedi ki, yox, belə bir şey ola bilməz. Mən indi sizə bunu sübut edəcəm. İlk öncə hər birinizdən çox xahiş edirəm. Videonu bəyənin, kanala abunə deyilsinizsə abunə olun və paylaşın ki, çox insanlar məlumatda olsunlar ki, nələr baş verir. Bəli, Vasif Talıbov artıq 4-cü gündür ki, DTX-nın padvalındadır. Nəyə görə padvaldadır? Çünki bu günləri Vasif Talıbovun qardaşı Məhərrəm Talıbovu da aparıb DTX-ə, məhz padvala salıblar, Bakıya gətiriblər. Vasif Talıbovun qızı Bahar Talıbovanı da dindiriblər. Vasif Talıbovun oğlu Rıza Talıbov general isə Azərbaycandan qaçıbdır. Məhz o generaldır ki, əlində bütün kompromatlar var. Kimə nə qədər pul veriblər, nə qədər rüşvət veriblər və kimlərin kasetləri var. Rıza Talıbov da ölkədən qaçıbdır. Bax, ölkəni quldur bir ailə, Əliyevlər, Paşayevlər belə idarə edir. Ölkədə qanunlar işləmir. Məyər bugünə kimi Əliyevlər, Paşayevlər bilmirlər ki, Naxçıvanda nə baş verir. Tuman oğlusu Vasif Talıbov, Heydər Əliyevin zamanından Naxçıvanda yaşayan həmyerlilərimizin başına açdığı oyundan xəbərləri yox idi. Bunların Dubaydakı villalarından, Londondakı villalarından, İsveçrə bankında olan milyonlarla pullarından xəbərləri yox idi. Azərbaycanın yarısından çoxsunu özəlləşdirmişlər. Naxçıvan tam bütövlükdə Vasif xana aid idi. Bunlardan xəbəri yox idi. Nə oldu birdən-birə Vasif Talıbovun torbasını tikdilər? Başına da torba keçirdib apardılar. Bəli, Mehriban Əliyeva deyib ki, burada mənəm Bağdatda kör xəlifə. Bütün Azərbaycan mənə biyyət etməlidir. Artıq Naxçıvan da Paşayevləşdi. Baxın, təhsilə ayrılan pulların 100%-dan 95%-i Mehriban Əliyevanın atasının, dayısının, bacısının adına gedir. Nərgiz Paşayevanın, Hafiz Paşayevin, Arif Paşayevin və biz də oturub deyirik ki, əccəb oldu Vasif Talıbova, əccəb oldu Səfər Mehdiyevə. Belə deyil, əzizlərim. Bəs bu bizlərdən oğranan milyardlar, gömrükdə monopoliya, təhsildə monopoliya, hər yerdə monopoliya ediblər və bu pullar sizdən bizdən oğurlanır. Nəyə görə biz haqqımızı tələb etməyi bacarmırıq? Nəyə görə biz oturub baxmalıyıq ki, bir Mehriban Əliyevanın klanı kimlərisə neytrallaşdırır, obyektlərini, restoranlarını, torpaq sahələrini, pullarını əlindən alır. Bəs bu pulların aqibəti necə olur? Səfər Mehdiyevdən alınan milyardlar hara getdi? Baş prokuror, keçmişdə baş prokuror olmuş Zakir Qaralov 20 ildən çox baş prokuror oldu. Məndən sizdən oğurladığı pullarla hara getdi? Və yaxud da ki, Hacıbala Abutalıbovu, və yaxud da ki, nə bilim, keçmiş baş prokurorun mavini Aliqax Rüstəm Yusubovu, hara getdi bu milyardlar? Prezidentin köməkçisi Əli Həsənovu, hara gedir bu pullar? Hə, nə vaxt ki, haqqımızı tələb etməyi bacaracaq, onda İlhamla Mehriban da qaçacaq. Çünki balıq başdan elanır. Bu günləri İlhamla Mehribanın Azərbaycana vurduğu ziyanı heç bir məmur, heç bir icra başçısı vurmayıbdır. Buradan Rıza Talıbova deyirəm, ağlın olsa əlində olan faktları bizlərə göndərərdin, biz blogerlərdə yayımlayardıq. Gez-tez sənin də başına torba keçirdəcəklər, atan kimi, dayın Məhərrəm kimi aparacaqlar. Vaxtında o kasetləri, o video görüntüləri bizə göndər. Rıza Talıbov.